Hər vaxtınız xeyir. Problemlərin həlli üçün çıxdığımız yola davam edirik. Bu yolda bələdçimiz isə siz tamaşaçılarsınız. Belə ki, verilişimizdə yayımlanan süjetləri məhz sizin ünvanladığınız şikayət məktubları əsasında hazırlayırıq. Ünvanımız isə Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Bu ünvana yolladığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız, ad, soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmətinizdədir. 055 510 02 02 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Bunun üçün problemlərinizi videoya çəkib bizim qaynar xəttimizə göndərməyiniz yetər. Beləliklə başlayırıq. Əvvəlcə ötən gün təqdim etdiyimiz bir sujetə yenidən qayıdaq. İdman zalı tikinti şirkəti tərəfindən dağıdılmış sahibkarın şikayətini təqdim etmişdik. Artıq problemə rəsmi qurum tərəfindən də reaksiya var. Beləliklə, rəsmi cavabla tanış olaq. Ötən gün verilişimizə müraciət edən İlham Sərdarovun şikayəti ilə bağlı sujet yayımladıq. Belə ki, İlham Sərdarov ona məxsus idman zalının qanunsuz olaraq heç bir xəbərdarlıq edilmədən söküldüyünü və 2 aydan çoxdur ki, ona dəymiş ziyanın tikinti şirkəti tərəfindən qarşılanmadığını deyirdi. Məsələdə ittiham olunan tərəf, yəni tikinti şirkətinin icraçı direktoru Mehdi Bəbirov isə şikayətçiyə bir çox güzəşli təkliflər irəli sürüldüyünü bildirmişdi. Saatlarla sürən danışıqlara baxmayaraq tərəflər arasında heç bir razılıq əldə olunmadı. Məsələyə bugün Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin mətbuat katibi Ramiz İdrisoğlu aydınlıq gətirdi. Xətər rayonu Cavanşir küçəsi 38 ünvanında yaşayış binalarının planlaşdırılması üçün tikinti icazə icraatı prosesinə başlanılıb, lakin inşaat işlərinin aparılması üçün tikinti icazə verilməyib. Vətəndaşın müraciətinə əsasən buna dəy ərazidə keçirilmiş monitorinqlər nəticəsində icazəsiz görülən tikinti işləri aşkarlanıb və qarşısının alınmasına dair aidiyyatı dövlət qurumlarına müraciət edilib. Hər bir halda mənzil tikinti kooperativi tikinti işlərinə başlaya bilmək üçün vətəndaşla razılığa gəlməlidir. Şikayətçi İlham Sərdarov ona dəymiş maddi ziyanı tələb etdiyi üçün mənzil tikinti kooperativi ilə heç bir razılığa gələ bilmir. Belə olan halda şikayətçi tərəf faktlarla birlikdə məhkəmə orqanlarına müraciət edəcəyini deyir. Elə görünür, son sözü də məhkəmə deyəcək. Bir qrup tibb işçisi sertifikasiya imtahanlarının keçirilməsindən narazıdır. Onların bu narazılığını işıqlandırmaq qərarına gəlmişik. Eyni zamanda məsələ ilə bağlı rəsmi mövqeylər də öyrənmişik. Beləliklə, tibb işçilərinin problemini təqdim edirik. Tibb elmi daim inkişafdadır. Bugün elmin əldə etdiyi nailiyyəti yəqin ki, 5-10 il əvvəl tibb universitetində təhsil alan tələbə ağlına gətirə bilməzdi. Ona görə də bu müqəddəs peşədə çalışan şəxs daim öz üzərində çalışmalı, biliklərini inkişaf etdirməlidir. Elə bütün dünyada olduğu kimi Azərbaycanda da dövlət həkimlərin inkişafını istəyir. Məhz bu məqsədlə 2009-cu ildə əhalinin sağlamlığının qorunması haqqında qanuna əlavə edilib. Əlavəyə görə tibb işçiləri hər 5 ildən bir sertifikasiya prosesindən keçməlidirlər. Bugün isə bir qrup tibb işçisi sertifikasiya imtahanından keçməyi düzgün hesab etmir. Hətta bunu özlərinə təhqir belə bilirlər. Bunun üçün isə kifayət qədər ciddi arqumentləri var. Belə həkimlərdən birini, Aytəkin Haşımovanı dinləyək. Mənim müəllimlərim var. İnanırsınız, heç özümdən çox o insanlara görə mən belə heyrət edirəm ki, insan öz tələbəsi ilə bir yerdə gəlir ki, mən komissiyada imtahan verməyə gəlmişəm. Və yığılan, əmin o, nəzəri suallar, test suallardır bunlar. Nəzəri suallar əsasında yığılan bal necə olursa həkimin praktik bacarığının göstəricisi olur. Yəni, çox gülməlidir. Hazırda sosial şəbəkələrdə qruplaşan sertifikasiya prosesindən narazı tibb işçilərinin sayının 5000-ə yaxın olduğunu deyən Aytəkin xanım, məsələnin olduqca ciddi olduğunu, ölkədə kadr çatışmazlığına səbəb ola biləcəyini iddia edir. Elə rayonlar var ki, mən sizə, yəni, tutaq ki, bu rayonda bir dənə həkim var, bir dənə deyək ki, terapevt var və günə 30-35 xəstə qəbul edən həkimdir. Gedirsiniz qapı bağlı, xəstələr gəlir, yox, biz sizi qəbul edə bilmərik, bəs həkimimiz imtahandan kəsilib, siz gedin o biri rayondakı həkimə, yəni absurd bir şey. Aytəkin xanım hesab edir ki, əlində ali məktəbi uğurla bitirdiyini təsdiqləyən diplom olduğu halda hansısa sertifikasiyaya ehtiyac yoxdur. Bu, hüquq pozuntusudur. Sertifikat üstünlüyü verən bir sənəddir də. Yəni ki, siz hansısa bir əlavə nəyəsə, əlavə hansısa bir
necə deyim, bacarığa yiyələnirsinizsə, onu sübut edən bir sertifikat alırsınız. Bu, üstünlük verən bir sənəddir. Diplom isə mütləq hüquq verən bir sənəddir. Yəni, oxudunuz, bitirdiniz, sənə deyilir ki, sən bu diplomu almışsansa, öz ölkən daxilində rahat həkim kimi fəaliyyət göstərmək hüququn var sənin. Amma bu 5 ildən sonra hansı bir sertifikat diplomuma mənim qüvvədən salır. Yəni, hüquqi cəhətdən, diplom sertifikatdan qat-qat üstün bir sənət olduğu halda hansı bir sertifikat olmaması diplomu belə çıxıb qüvvədən salır və həkimin praktik fəaliyyəti dayandırılır. Həm söhbətimiz də həkimlərin daim inkişaf etməli olduğunu təsdiqləyir. Bunun üçün dünya praktikasına əsaslanan təkliflər də irəli sürür. Ən çox bənzəmək istədiyimiz ölkə məsələn bizim üçün Türkiyədir də. Və yaxud da ki, səhiyyə sənə çox inkişaf eləmiş Almaniyadır. Həkimlər 5 il ərzində, hər 5 il oturub 5 ildən sonra başlamırlar. 5 il ərzində hər il olmaqla kredit balları toplamalı olduqları seminarlar, konferanslar, xaricdə təcrübələr, ödənişli hətta ola bilər hər bir hansısa bir həkimin tutaq ki, imkanı varsa getsin xarici ölkədə ödənişli kurslar keçsin. Onlar belə qiymətləndirilir bal olaraq və nəticədə sən 5 il ərzində sənin həmin o fəaliyyətin üçün verilən balları toplayırsan, 250 balın varsa artıq sənə növbəti 5 il üçün icazə verirlər işləməyə. Yox, əgər orada məsələn hansısa bir əksik balın varsa, onu tamamlamaq üçün əlavə bir kursa səni dövlət özü göndərir. Məsələnin hüquqi tərəfini vəkil Seymur Yusifli ilə müzakirə etmək qərarına gəldik. O, sertifikasiya imtihanlarının dünya hüquq normativlərinə zidd olduğunu bildirdi. Ümumdünya Həkimlər Birliyi tərəfindən 1963 və 1983-cü il tarixli konferanslarda bəzi qaydalar müəyyən edilmişdir. Və həmin qaydalarda həkimlərin biliklərinin təkmilləşdirilməsi ilə bağlı mütləq şəkildə həkim biliklərinin və həkimlərin deməli, həkimlərlə müzakirələr, yəni müzakirə olunmaqla məsələlərin həlli nəzərdə tutulmuş, eyni zamanda diplom almış bütün həkimlərə tibbi xidmətlərin açıq olması qeyd edilmişdir. Sertifikasiyadan keçməyən həkimin əmək müqaviləsi, əmək məcəlləsinin 67.1-ci maddəsində nəzərdə tutulmuş qaydada 70-ci maddə ilə xitam verilməsi üçün əsasdır. Eyni zamanda lisenziyasının da ləğv edilməsi üçün əsasdır. Deməli, mahiyyət etibarilə sözügedən konfrans, yəni Beynəlxalq Həkimlər Birliyi tərəfindən sözügedən konfransda nəzərdə tutulmuş qaydalarla ziddiyyət təşkil edir. Seymur müəllim sertifikasiya imtahanlarının həm də yerli hüquqi aktlarla uzlaşmadığını da diqqətimizə çatdırdı. Əmək məcəlləsinin 65-ci maddəsində müəyyən iş və peşə sahiblərinin attestasiyadan keçirilməsi qaydaları nəzərdə tutulur. Həmin əmək məcəlləsinin 66-cı maddəsində eyni peşə vəzifə üzrə 3 dəfədən artıq attestasiyaya keçirilən şəxslər artıq attestasiyaya cəlb olunmur. Və lakin sertifikasiya cəlb olunan işçilərdə, yəni həkimlərdə, praktik tibb işçilərində bu məhdudiyyət yoxdur. Bunlar ömürlərinin sonlarına qədər, yəni peşə fəaliyyətinin sonuna qədər hər 5 ildən bir imtahan verməlidir, sertifikasiyadan keçməlidir. Belə olan halda Azərbaycan Respublikasının konstitusiyasında nəzərdə tutulmuş işçi peşə sahibləri arasında bərabərlik prinsipi pozulur. Ondan başqa, təhsil haqqında qanun 27.2-ci maddəsində nəzərdə tutulmuş qaydada, yəni həmin 27.2-ci maddədə nəzərdə tutulur ki, ali təhsil haqqında diplom almış şəxs müstəqil qaydada peşə əmək fəaliyyəti ilə məşğul ola bilər. Lakin sertifikasiyadan keçməyən həkimin əmək müqaviləsinə xitam verilirsə və o artıq müstəqil öz peşəsi ilə məşğul ola bilmirsə, deməli bunun diplomu əhəmiyyətsiz olmuş hesab olunur ki, təhsil haqqında qanun 27.2-ci maddəsi ilə də ziddiyyətlər təşkil edir. Məsələni Səhiyyə Nazirliyinin sertifikasiya komissiyasının rəhbəri Murad Mirzəzadə ilə müzakirə etdik. Murad müəllim 2010-cu ildə Nazirlər Kabineti tərəfindən qəbul edilmiş qərarı əsasən keçirilən imtahanlar haqqında məlumat verdi. O, qarşı tərəfin imtahan sualları ilə bağlı narazılığının doğru olmadığını da qeyd etdi. 2011-ci ildən Azərbaycan Respublikasında tibb işçilərin, yəni ki, biz tək həkimləri nəzərdə tutmuruq, ümumiyyətlə orta tibb işçiləri və ali tibb işçiləri sertifikasiya prosesi keçirilir, 5 ildən bir keçirilir və qanunda başqa məqamlar da göstərilib, yəni ki, kim cəlb olunmur, neçə vaxtdan bir cəlb olunur və s. bu məlumatda tam olaraq, şəffaf olaraq açıq resurslarda var göstərilib. 5 ildən bir işçilər sertifikasiya prosesinə cəlb olunurlar və sertifikasiyadan keçməyən işçilər praktik tibb fəaliyyətinə buraxılana bilməz. Burada ortaya çıxan sualların biri odur ki, işçilər, həkimlər, orta tibb işçiləri deyirlər ki, bizə diplom verilib və bu diplomun elə bil ki, tanınması və s. belə bir prosesdir. Xeyr.
Sertifikasiya prosesi belə bir proses deyil. Diplom verilib və bu diplom verilib, deməli bu tanınıb və Azərbaycan Respublikası tərəfindən bu diplom verilib. Sadəcə sertifikasiya prosesi nə üçün lazımdır? Praktik tibb fəaliyyətinə buraxılması üçün. Hər bir imtahanda iştirak eləyənə 60 dənə nəzəriyyədən və 25 dənə klinikadan suallar verilir. Nəzəriyyə sualları bizim sertifikasiya komissiyasının saytında hamısı göstərilib və bizim həkimlər orada görə bilərlər ki, hansı mövzularda suallar verilirlər, necə suallardır, sual nümunələri necədir. Klinik məsələlər təbii ki, açıq resurslarda yoxdur. Nəyə görə? Klinik məsələ elə bir ki, həkimin otağına müraciət edən pasiyent həmin o klinik məsələdir. Elə də klinik məsələlər imtahanda verilir. Sertifikasiya komissiyasının imtahan bölməsinin müdiri Səbinə Mahmudova imtahanların labid olduğunu deyərək, oradakı sualların heç də çətin olmadığını qeyd etdi. Bu imtahanlar lazımdır. Nədən? Çünki ən azı heç olmasa 5 ildə bir dəfə həkimlərimiz bir kitab açır, yaddan çıxanları yada salır, oxuyur, nəzərdə tutur. Yəni, məncə bu lazım olan bir şeydir. Yəni, qalsın ki, o narazıçılığa ki, 5 ildə bir dəfə stresdir, yəni, imkanımız yoxdur hazırlaşmağa, vaxtımız yoxdur hazırlaşmağa. Bu, çətin belə bir şeydir deyir. Yəni, hər gün, gündə bir saat, yarım saat oturubdan oxusalar, belə bir çətin bir şey deyir. Bir, ikincisi də mən bizim həkimlərimizin təcrübəsinə, savadına inanıram. Və ümid edirəm ki, onlar üçün bu çətin bir şey olmamalıdır. Murad Mirzəzadə həkimlərin hazırki həyəcanının aradan qaldırılması üçün komissiyanın sınaq imtahanları keçirdiyini də bildirdi. Bizdə sınaq imtahanları təşkil olunub və imtahanda iştirak eləyəndən qabaq hər bir şəxs istəyir bir dəfə, istəyir üç dəfə, yəni ki, onun sayı məhdud deyil, gəlib sınaq imtahanında iştirak eləyə bilər. Sınaq imtahanı eynən imtahan bazasından keçirilir, sınaq imtahanı eynən həmin o vaxt verilir, hansı imtahanda verilir və insan özünü sınaya bilər ki, görsün hansısa bir problemlər var, imtahanı hazırdır və yaxud yenə də biraz da hazırlaşmaq lazımdır. Yəni bu şəraitdə bizdə burada yaradılıb. Həkimləri Təkmilləşdirmə İnstitutunun prorektoru Təyyar Eyvazov isə imtahana qədər olan proses haqqında məlumat verdi. Belə ki, həkimlər imtahana buraxılmaq üçün müəyyən miqdarda kredit balı toplamalıdırlar. Respublikamızda 2017-ci ildən davamlı tibbi təhsil konsepsiyasına keçirilmişdir. Bu konsepsiyaya görə həkimlər müxtəlif yollarla davamlı tibbi təhsil kreditləri əldə edirlər və bu da onların tibbi biliklər əldə edilməsinin sübutudur. Və deyərdim ki, bu sistem kifayət qədər liberal sistemdir. Burada Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimə Təkmilləşdirmə İnstitutu bu sistemin bir hissəsidir. Yəni, qaydalara görə təhsil kreditlərini toplamaqda olan şəxs həm təkmilləşmə kurslarından istifadə edə bilər, həm digər alternativ yollardan istifadə edə bilər. Yəni, mütləq deyil ki, həkim təkmilləşmə institutunun kurslarına gəlsin, o digər yollarla da bu kreditləri toplayaraq, beləliklə, o lazım olan, yəni 5 illik dövr ərzində lazım olan 240 krediti əldə edə bilər. Amma seçim bundan ibarətdir ki, bəzi həkimlər təbii ki, təkmilləşmə institutunun kurslarını, yəni, üstün tutaraq buraya gəlirlər. Yeri gəlmişkən imtahandan kəsilən həkimlər də yenidən instituta müraciət edib 6 aylıq kurs keçməlidirlər. İmtahandan kəsilən şəxs təkrar deməli qısa müddətli kurslara göndərilir və bu kursdan sonra yenidən ikinci dəfə deməli ona imtahan vermək deməli şəraiti yaradılır. O ki qaldı hazırki problemlərin həllinə sertifikasiya komissiyasının rəhbəri Murad Mirzəzadə deyir ki, yeniliklərə, həkimlərin fikirlərinə, yeni ideyalara daim açıqdılar. Tibb elmi inkişaf etdiyi kimi sertifikasiya prosesində də inkişaf olmalıdır. Səhiyyə bir yerdə dayanmır, ona görə biz də daim olaraq sualları yeniləyirik. Biz yeni bir təkliflər veririk, biz formatla bağlı yeni bir təkliflər veririk və onlar baxılır, o təklifə baxılır və onlara münasibət bildirilir. Və biz həmişə demişik ki, bu da qapalı bir şey yoxdur. Yəni ki, biz həkimlərin köməyi üçün çalışan bir qurumuq və bizim qapımız daima açıqdır. Yəni, həkimlər iştirak eləmək istəyirlərsə, bizə köməkli eləmək istəyirlərsə, sualların yazılışında, mövzuların baxılmasında bizim qapımız daima açıqdır. Biz hazırıq ki, onları qəbul eləyək və onlarla bir yerdə işləyək. Bizə praktikadan gələn bizim kolleqalarımızın köməyi və fikri həqiqətən də çox vacibdir. Hüquqşünas Seymur Yusifli isə məsələnin həlli ilə bağlı təkliflər proqramı üzərində çalışdığını bildirdi. Təkliflər paketi hazırlamışam. Sertifikasiya sisteminin ləğvi ilə bağlı məsələnin məqsədi müvafiqliyinə baxılması. Təbii ki, burada mən beynəlxalq təcrübəni nəzərə almışam. Ümumdünya Səhiyyə Təşkilatı ilə məsələnin
əlaqəli şəkildə müzakirə olunması və sertifikasiya sisteminin ləğv edilməsi ilə bağlı mən məsələləri həmin təkliflər paketində hazırlamışam və bu yaxın zamanlarda aidiyyəti qurumlara göndərəcəm və həqiqətən ümid edirəm ki, həmin təkliflərimiz nəzərə alınar və müsbət nəticə olar. Başqa sözlə, problemin həlli yeni hüquqi sənədlərin qəbulundan keçir. Əgər əlbəttə ki, həkimlərin iddia etdiyi kimi problem mövcuddursa. Ümid edək ki, bütün problemlər tezliklə həllini tapacaq. Həll üsullarından biri olan verilişimizə işıqlandırılmasını istədiyiniz problemləri poçt vasitəsilə göndərə bilərsiniz. Bizdən bu qədər. Hələlik.